وكذلك جعلناكم أمة وسطا لتكونوا شهداء على الناس ويكون الرسول عليكم شهيدا. Assalamu alaikum. Bəli qardaş, yəni səhv səcdəsinin fərqi var. Salamdan qabaq edilməyinə və yaxud salamdan sonra edilməyinə. Hətta bəzi alimlər vacib görüblər Şeyxül İslam kimi. Çünki yəni Peyğəmbər sallallahu aleyhi və sələm deyir ki, Sallu kəmə raaytumuni usalli. Mənim necə namaz qıldığımı gördünüzsə, siz də elə namaz qılın. Onlara daxildir səhv səcdələri. Salamdan qabaq edilir, yoxsa salamdan sonra edilir. Ümumən, yəni səhv səcdəsinin 3 halı var. Namazda səhv səcdəsinin 3 halı var. Birinci halı odur ki, əgər namazda artıq nəsə baş verərsə, nəsə artıq hərəkət edərsənsə və yaxud bir rükət artıq qılarsan və yaxud bir rüku, iki dəfə rüku eləyərsən və yaxud iki səcdə əvəzinə 3 səcdə eləyəsən, yəni ümumən namazda nə isə artırarsansa, bu halda səhv səcdəsini salamdan sonra edirsən, yəni təşəhhüdə oturursan axırıncı rükətdə, təşəhhüddən sonra salam verirsən sağa sola, sonra səhv səcdəsini edirsən, sonra yenə sağa sola salam verirsən. Çünki Buxari və Müslimdə gələn hədisə görə Peyğəmbər sallallahu əleyhi və səlləm İki namazdan birini, ya zöhrü, ya əsri, iki rükət qılır, sonra salam verir. Peyğəmbər çıxanda namazdan deyirlər ki, ya Rasulullah, namaz qısaldı mı, yoxsa unutdun? Deyir, nə qısaldı, nə unutdum? Dedilər ki, unutdun. Rasulullah sallallahu aleyhi və səlləm qayıdır, təzədən iki rükət qılır, ondan sonra salam verir. Salam verəndən sonra təzədən iki rükət, iki dənə səhv səcdəsi edir, ondan sonra yenidən salam verir. Yəni burada Peyğəmbər sallallahu aleyhi və səlləm namazda artıq hərəkət eləmişdi. O da nə idi? İkinci rükətdən sonra salam vermişdi. Yəni salam da bu namazın öz yerində verməmişdi. Orada ikinci rükətdən sonra bir salam, dördüncü rükətdən sonra iki salam. Artıq səhv səcdəsində yəni namazı qutarandan sonra elədi ki, yəni iki artıq şey artıq namazda olmasın. Yəni nəzər də buna dəlalət edir ki, yəni niyə görə namazda artıq eləyəndə səhv səcdəsini salamdan sonra versən? Çünki orada artıq namazda artıq bir şey olub, onda iki artıq cəm olmasın deyə salamdan sonra eləyirsən. Bu, yəni namazda nəsə artıranda səhv səcdəsini salamdan sonra eləyirsən və sonra səhv səcdəsindən sonra yenə təzədən salam verirsən. İkinci hal odur ki, namazda nə isə unudursan, vaciblərdən nə isə unudursan. O şeylər ki, namazın vaciblərindəndir, onu unudursan. Məsəl üçün, ikinci rükətdən sonra, yəni birinci təşəhhüdə oturmaq yadından çıxır və yaxud Subhanə Rabbiyəl Ələ demək yadından çıxır səcdədə və yaxud Subhanə Rabbiyəl Azim demək yadından çıxır rükuda və yaxud təkbirat-ül-ehramdan başqa hansı bir təkbiri eləmək yadından çıxır. Bu anda sən artıq yəni salamdan qabaq təşəhhüd etdikdən sonra salamdan qabaq iki dənə səhv səcdəsi eləyirsən və sonra salam verirsən. Necə ki, Peyğəmbər sallallahu aleyhi və səlləm birinci təşəhhüdü unudur. Bu da vardı ki, Peyğəmbər sallallahu aleyhi və səlləm birinci təşəhhüdə oturmağı unudur, üçüncü rükətə qalxır və səhv səcdəsini salamdan qabaq edir və sonra salam verir. Bu ikinci halıdır. Yəni birinci artıranda namazda nəyə artırırsan, onda salamdan sonra verirsən. İkinci namazda nə isə unudursan və onda salamdan qabaq səhv səcdəsini edirsən, həm də nəzər tərəfdən də yəni ki, artıq sənin o səhv səcdə etməyin, namazın içində etməyin səhv səcdəsini namazda etdiyin həmin o naqisliyi elə bir ki, tamamlayır. Birinci də sən artıq nəsə eləmişdin, ona görə namazın içində etmədin səhv səcdəsini ki, iki dənə artıq etməyəsən, salam verəndən sonra etdin. İkincidə nəsə naqis eləmişdin,
Ona görə namazın içində o səhv səcdəsini edirsən ki, həmin o naqisi tamamlasın. Və necə ki, Peyğəmbər sallallahu aleyhi və sələm bunu eləyib. Üçüncü hal odur ki, şək baş verərsə, namazda şək baş verər. Məsələn, şək gelir insan ki, üçüncü rükətdədir, yoxsa dördüncü rükətdir namazda. Şəkkində iki halı var. Birinci odur ki, şəkkində nə isə tərcih eləyir, nə isə seçir. Seçim eləyir, onu üstün görür, razih görür. Bu halda tərcih elədiyi halda nə isə, məsələn, şək gelib ki, üçüncü rükətdədir, yoxsa dördüncü rükətdədir. Tərcih eləyir ki, belə qərara gəlir ki, üçüncü rükətdədir. Onda dördüncü rükəti qılır, salam verir, salam verdikdən sonra səhv səcdəsi eləyir, ondan sonra neynir, ondan sonra yenə salam verir. Yəni, insan namazda şək eləyəndə nə isə tərcih edərsə, üstün görərsə, qərara gələrsə ki, və yaxud şək gəlir ki, üçüncü rükətdədir, yoxsa dördüncü rükətdədir. Qərara, elə qərara gəlir ki, dördüncü rükətdədir. Ondan sonra da, yəni əgər bir şeyə qərar veribsə, tərcih edibsə şəkdə, o zaman namazı, səhv səcdəsini salamdan sonra edir. Yəni, dördüncü rəkətə də olduğun qərar veribsə, onu tərcih edibsə, yenə də yəni, səhv səcdəsini neynir? Salamdan sonra edir. Yox, əgər şək geliyərsə, ikinci şəkin növü odur ki, şək geliyir, amma bir qərar vermir. Yəni, nə isə tərcih eləyə bilmir, şək içində qalıb. İki şey də ona görə eynidir. Yəni, şəkkə odur ki, nəyə desə qərar vermir, iki şey o üçün eynidir. Bilmir ki, ikinci rükətdədir, yoxsa üçüncü rükətdədir, qərar verə bilmir. Bu zaman yəqinin üzərinə qurur. Yəqin də nədir? Bu birinci ilə fərqi odur ki, birincidə özü qərar verir, tərcih eləyir. Burada isə özü bir qərar vermir, şəkdə qalır. Amma şəkdə qalanda nəyin üzərində qurur? Yəqinin üzərində qurur. Yəqin nədir? İki rükət. İkinci rükətdədir. Şək gəlib ki, ikinci rükətdədir, yoxsa üçüncü rükətdədir. Və bir qərar verə bilmir, nə isə seçə bilməyib, tərcih eləyə bilməyib. O zaman nəyinir? Yəqinin üzərində qurur ki, ikinci rükətdədir. Durur və yaxud, durur üçüncü rükəti qılır. Sonra dördüncü rükəti qılır. Sonra salamdan qabaq səhv səcdəsi eləyir, sonra salam verir. Deməli, namazda iki halda səhv səcdəsini salamdan sonra eləyirsən, iki halda da salamdan qabaq eləyirsən. Hansı halda salamdan sonra eləyirsən, namazda nəsə artırsan, salamdan sonra eləyirsən səhv səcdəsin və yenə də səhv səcdəsindən sonra salam verirsən və bir də nəydəsə şək gəlib, özün qərar verdiyidə ki, üstün gördüyü də ki, hansı rükətdəsən, onda salamdan sonra səhv səcdəsi eləyirsən və iki halda da səhv səcdəsini salamdan qabaq eləyirsən. Birinci hal, namazda nə isə unutduqda, nə isə naqisləşdirdikdə, nə isə tərk etdikdə, vaciblərindən hər hansı birini tərk etdikdə, yəni sünnənin tərkinə görə səhv səcdəsi düşmür. İkinci, şək gəlib, şəkkində nə isə qərar vermədikdə, nə isə üstün görmədikdə, tərcih eləmədikdə, yəqinin üzərində qurduqda salamdan qabaq verirsən. Yəni, bu da çox mühümdir. Düzü, çox uzun oldu, amma çox mühüm məsələdir ki, hətta ki, Peyğəmbər sallallahu aleyhi və səlləmin yəni namazına uyğun olaraq namazlarımızı yerinə yetirək. وكذلك جعلناكم أمة وسطا لتكونوا شهداء على الناس ويكون الرسول عليكم شهيدا